Ermənistan Müdafiə Nazirinin sabiq nümayəndəsi Artsun Ovanisyan Amerika Birləşmiş Ştatlarına qaçıb. Bu barədə Rusiyanın hərbi eksperti, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karatchenko Twitter səhifəsində yazıb. Erməni hərbi təbliğatının ruporu Artsun Ovanisyan Amerika Birləşmiş Ştatlarına müraciət etdi. Los Angeles'a uçuş ərəfəsində sərnişinlər Müdafiə Nazirliyinin keçmiş nümayəndəsi Ovanisyana diqqət yetirdilər. O və bacısı Qətər reisi ilə uçdular. Göyərtədə xeyli insan vardı. Hamı ona qışqırdı, ancaq o buna məhəl qoymuldu deyə şahidlərdən biri söylüyüb.